Əl Cəzirə telekanalının verdiyi məlumata görə hadisə Safari otelinin qarşısında baş verib. Partlayış nəticəsində 276 nəfər həyatını itirib. Daha 189 nəfər isə yaralanıb. Onlarla insanın itkin düşdüyü də qeyd olunur. Bundan öncə partlayış nəticəsində 85 nəfərin öldüyü, 250 nəfərin yaralandığı bildirilmişdi. Somali prezidenti Məhəmməd Abdullahi Məhəmməd faciə ilə əlaqədar ölkədə 3 günlük matəm elan edib.